Azərbaycan xalqının ən böyük arzularından biri bu gün gerçək oldu. Şuşa düşmən tapdağından azad olundu. Bu xəbərin sevincini ürəyinə, evinə sığdıra bilməyən hər kəs yollara axışdı. Kimisi maşınla, kimisi də piyada Şəhidlər xiyabanına üst tutdu. Qarabağ Azərbaycanın gözü, görən gözüdür, cənnət məkanıdır. Onu eşidən də oğlum, mən həyəcanla keçirmişəm. Özüm kastiyan buraxmıyorlar. Qıza demişəm ki, düşmən görüm bu cəmatın izdihamını, sevincini. Sevincimizdən bəlkə saat yarımda göz yaşı tökürük. Allah prezidentimizi bəlkə 100 dəfə bağrıma basardım. Sağ olun sizə qurban, vətənimiz sağ olsun. Çox sağ olun. Biz bunu çox gözlədik. 30 ildir sənə qurban, 30 ildir biz bu səbrə dözdük. Şükür bugünkü günümüzə. Şanlı özümü saxlayayım. İstəsəməz gözümdən yaş gəlir. Minnətdarım Azərbaycana hər şey. Neçə vaxtdır bu xəbəri gözləyir? Çoxdandır gözləyirəm, 30 ildir. Nə istər keçinirsiniz? Artıq torpaqlarımız işğaldan azad olun. Sevinirəm, sevincimdən danışa da bilmirəm. Sağ olun. Gözünüz aydın. Sağ olun. Təbrik edirəm, hörmətli prezidentim, mənim ömürlü prezidentim. İnşallah onu Qarabağda gözləyirik. Qarabağda qızıldan heykəlin qoymaq lazımdır prezidentin. Təbrik edirəm Azərbaycan xalqını. Şəhidlərin qanı yerdə qalmadı. Azərbaycan, gözün aydın olsun. Şəhərdə möhtəşəm bir istiham var. Hər kəs öz ürəkli bayrağını götürüb şəhərə axışıb. Yollar demək olar ki, tamamilə doludur. Hər yerdə tıxaclar yaranıb. Lakin bəlkə də ilk dəfədir ki, heç kəs belə bir tıxacda qaldığına görə kədərli deyil. Çünki hər kəs Azərbaycan xalqının həmrəyliyini görüb qürur hissi keçirir. Mən özüm Laçınlara məsləhət. Bugünkü sevincimin həddi hududu yoxdur. Nəylə deyə bilmirəm, bunu ancaq sənə hiss eləyəsən. Özəriniz dolub deyəsən. Sağ ol, qədər olun. Səhərdən də oynayıram yolun ortasında. Allah canını sağ eləsin. Günə gün olsun Ali Baş Komandanımız Laçının, Xankəndinin, Xocavəndin, Ağdamın və qisas yerimiz olan Xocalı xəbərin versin. Bugün Azərbaycan xalqının hamısını təbrik edirəm. Şuşa bugün alınıb, Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Bayrağımızı Şuşana, torpaqlarımıza alındığı günü qeyd edirik. Təbrik edirəm hamını, inşallah tez bir zamanda Qarabağa köçərik. İstərim, başa sala bilməyəcəm, inansız çıxmışam bu sevinci çəkməyə, mən fotoqraf, kinooperatoram və bu başqa hissdir. Gözlərimiz aydın olsun hamımızın, sevinənlər Allah sevinsin. Arz edirəm ki, mən cəbhədən təzə gəlmişəm, bu yaxın günlərdə bu qalan torpaqlarımızı da işğaldan azad eləyək, millətimizi sevindirək. Öpürəm hər birinizi, çox sağ olun. Təbrik eləyəm, millətimizi, yurdumuzu təbrik eləyəm. Gözümüz aydın olsun. Mənim balam da Şuşalıdır, mənim yoldaşım Şuşalıdır, balam da baba ocağına qayıdır. Balam indi, balamın gözü aydın olsun. Təbrik eləyəm. Gözünüz aydın. Vətənimiz sağ olsun. Bilirsiniz, bu bizim prezident istəsəydi, çoxdan bu hadisə olardı. Ben niyə eləməyim? Ona görə ki, o istəmirdi ki, müharibə olsun. Çox analar gözü yaşlı qalsın, cavanlar ölsün. Həm də düşmənimizin də uşaqları o istəmirdi ölsün. Ancaq gördü ki, yox, onlar vəhşidirlər. Biz tarix yaşayırıq, çox şükür Allaha. Artıq Şuşa bizimdir. Biz Şuşamızı qaytardıq. Və bugün gördüyünüz kimi coşqu ilə hər birimiz yumruq olmuşuq və inşallah Allah qoysa bu həmrəyliyi biz Şuşada göstərəcəyik. Hamımızı təbrik edirəm, gözümüz aydın. Mən deyərdim ki, tarix yazılıb, amma bu cür tarix yox. Erməni milləti dünyaya gələndən belə bir görünüş görməmişdi. Yaşasın Azərbaycanın prezidenti, mehtərəm Ali Başkomandan Cənab İlham Əliyev. Cənab İlham dönməz deyərdim, Polatdır bu. Mən xalqımın qarşısında baş əyirəm, bugün baxıram, hamı sevindiyinə ağlayır. Şuşa Azərbaycanın mədəniyyət beşiyidir, Şuşa Azərbaycanın işğaldakı yollarının qapısıdır. Mən də bir keçmiş döyüşçü kimi çox qürur duyuram. Çünki belə bir ordunun qüvvəti lazım deyil, orduya rəhbərlik lazımdır.
Her taraftan da bizimki. Hem rehberimiz güclüdür, hem ordumuz. Prezidentimin karşısında baş eğerim. Bugün Azerbaycan tarih yazır. Bu tarihi belki kimlerse daha sonra tarih kitaplarında okuyacak. Ama bak burada gördüğünüz herkes, böyükdən kiçiyə hamı həmin bu tarixin canlı şahididir. Bugün her birimiz xoşbəxtik, her birimiz sevinçli, gururluyuq. Bu gururu, bu qələbəni, bu sevinci bizə yaşatdığına görə Müzəffər Azərbaycan ordusuna və Ali Baş Komandana hər birimiz təşəkkürümüzü çatdırırıq. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Babə Seynal, Rüfət Ələkbərov, Sibisi.